Bugün səhər saatlarında Şəkidə yanğın hadisəsi baş verib. Hadisə Şəki şəhər sakini Məmməd Rəhimov İftixar Abdüləlioğluna məxsus 3 otaqlı mənzildə qeydə alınıb. Yanğın ev sahiblərini yuxuda yaxalayıb və qısa müddət ərzində bütöv evi əhatə edib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şəki yanğından mühafizə hissəsinin əməkdaşları cəlb olunub. Alovun qonşu evlərə keçməsinin qarşısı alınsa da, mənzilin böyük hissəsi və içərisindəki əşyalar yanaraq yararsız vəziyyətə düşüb. Yanğının hansı səbəbdən baş verdiyi araşdırılır. Yatdığımız yerdə bilmirik da hələ heç nə qaz yanmır, nə plita yanmır. Çardaqdan alışdı, qonşudan keçirdi, hardan keçirdi, dayında Allah bilir onu yaxşısın. Gəldim ki, hozdan su alım, vurum, nə qədər də başaram söndürüm. Da gördüm, imkan yoxdur, getdim, motoru getdim ki, qoşum o da məcindən toksat yoxdur. Heç nə davam etdi, pajarını gəldi, çıxdı.